Hürmetli vətəndaşlarım, bugünkü leksiyamızdan başlayımız. Ol kutisi bilen cungo rəhbərləri otdurusu da əl qılğoç oruş pat arda başlanı da mavzulu xəbər. Birinci ayının 31-ci günü ol kutisi gezeti de ilan qılındı. Və şu günü vən bir tor bitigi köçürüp besildi. Xeymen Kapital Management rəhbərlərdən Keli Bəs mundaq hesabladı. Xitay xalq pulu kelgisi 3 yıl içinde 40% kıymeti düşüdü. Xitay xalq pulunun kelgisi 3 yıl içinde kıymeti 40% düşüdü. Xeymen Kapital bu zor külümlük şirket xoddi qasam kılgandak Xitay pulunun kıymeti düşüdü deb görsetti. Ol kutisi bilen cungu yarışarı bu içi. Birinci ve ikinci iqtisat gevdesinin rehberleri otturusu da el kılguç uruç pat ardı başlanıdu deb ilan kılındı kilibes. Efendim. Kilibes'nin kol asıdaki Xeymen Kapital zor miktarda pay çekini seti bitip, kımmet bahalıq məhsulatla ve zayum məbləğlərini seti bitip, asası pulunu kuruqdab koyuşqa, asası pulunu cungunun pulunu kuruqdab koyuşqa, cümlüdün cungu ve şangan pulunu kuruqdab koyuşqa şiltidigan buldu. Bir neçə yıl burun Amerikanın öy imaret bazarını muvaffaqiyyətli quruqdab qoyğandan keyin Amerikanın Dallas şəhərinə urullaşqan bu şirkətin Cungo və Şangang pullarını quruqdab qoymaqçı bolğanlığı kölümü ən zor, nişanı ən büyük bir qıtımlı dotikişdir. Vətəndaşın vəziyyət mənim şundaq özgür otdu. Bu maqalı Wall Kutisi gezitidi ilan qılın deyəndə bu rəhbərlə, yəni Wall Kutisi rəhbərləri ilə cüngu rəhbərləri otdurusu da pul muamili sahəsində bir uruş başlandı deyəndə gəpni qılıbdı. Qoyğandan keyin Amerikanın Dallas şəhərində qurulmuşqan bu şirkətin cüngu və Şangang pullarını quruqdab qoymaqçı bolğanlığı Kölümü en zor, nişanı en büyük bir kıtımlı dotikişdir. Bu şirket bugün təxminən 85%'in artıq kapitalini kəlgisi 3 yıl içində Cungunun xalq pulu ve Şangang pulunun kıymetini düşürüş sodasına dotikdi. Bundaq dotikiş bir neçə 10 milyardlıq Amerika doları məsələsini verib çatılıdı. Cümlüdün qarz alğan məbləğini həm öz içi qalıdı. Kelibas mundaq görsətdi. Məbləğ siliş dairisinin eytqandı bu qıtım xəcdəydiğən pulumuz Amerikada yüz bərgən işkiləmçi kürziske salğan məbləğimizdən köp buludu. Kelibas yəni mundaq hesabladı. Kəlgüsü 3 yıl işçidi Xitay pul qımmıtının çüş nisbiti 40% yitidi. Əhvaldan xəbərdar kişilər mündəq görsətdi. Milyarder, soda ticarətçi, Stanley Duncan Miller, Xeymen Kapital şirkətinin müdiri David Tepper bilən birlikdə urlaşdırış elib verib, Xitay xalq pulunun qımmətini düşürüşkə dotikət. David Inhorn'un qol asıdı ki, Green Light Capital şirketi mu Xitay xalq pulunun qımmetini çürüşke dotikken. Bu məbləğinin cungu pulunun qımmetini çürüşke sərb kılgan peytlerde cungu rəhbərleri intayin səzgör bir məzgildi turgan bir peytki doğru geldi. Cungu hükümeti bir qanç səblə bu iş tirişçallıq görsətmekte. Nişan iqtisadi tərəqqiyatının yumşaq olturuşunu, qarızgı boğulğan bank sistemiga taqabıl turuşunu, əmdi iqtisadının tərəqqiyatını istimal qilish, əndizilik tərəqqi qilish tərəfki yakışı yolga selişnima öz içi qalıdı. Cungu pulunun qımmeti tüşüp ketişini qiyas qilishdən kilip çıqqan cungu fuqraları və çətəllik məbləğ salğıçılarının məbləğ çəkindirişi, məsələn, cungunun sodigarlarının məbləğ çəkindirişi, çətəl sodigarlarının məbləğ çəkindirişi, gerçi cunguda 3 trilyon 300 milyard dollar zapas pul bolsun mu? Dünya bu üç birinci orunda torusu mu? Likin bir neçə aydın biri
Привод запсы зор көрәмлік капиталның ташқырыға әкіп кетшігі дөш кәлді. Джунгу әмәлдарлары бишарет беріп, мұнда көрсетті. Халық пұлының қымметіні түшірішкі ел қоймаймыз. Башқа дәулетләме дора пұлының қымметін түшірдіған болса, рекабет характерлік пұл қымметіні түшірішнің бұзғынчылық дәврилі характерділады. Çürüşünün buzgunçılığı devrilik karakter alıdı. Cungo bunda ahvalının yüz bir işinden saklanış gerek bu. Cunguluklarının tedbiri iken, lakin biz başta etkandık, mavzuda koyulandık, ol kutsu rehberleri, ol kutsu rehberlerin cungu rehberleri oturursa da, şimdi de Kelly Bass bir şirketinin başlığı dedi ki, pat ardı pıl muamlı urşi partlaydı o dedi.